Salam, hər vaxt xeyir olsun, əziz kanal izləyiciləri. Xırdalan şəhərində avtobus dayanacağına yaxın belə bir iki otaqlı həyət evi satılır. Biz hazır evin həyətindəyik. Yəni həyətdə evdə tamamı işlər gedir. Yəni həyət daşla döşənib, yəni trapı var. Yəni ağac əkmək üçün yer üzvü qoşulub. 3 daş hündürlüyündə tikilib. 2 otaqdan ibarətdir. Biz daxil evin içərisinə. Bura sanitar qoşağıdır. Bura mətbəxidir. 2 otaqdan ibarətdir. Bu bir otaqdır. Döşəməsi laminatdır. Kom sistem yerləri var. Bu da ikinci otaqdır. Qiyməti 45 min manatdır. Sənəd bələdiyyənin götürmə kağızı. Diqqətinizə görə çox sağ olun. Kanala abunə olmağı unutmayın.